Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artistinin nəvəsi qəzaya düşdü. Vəziyyəti ağırdır. Xalq artisti Teymur Mustafayevin nəvəsi Teymur Mustafayev ağır qəzaya düşüb. Bir az xəbər verir ki, Asfiber.com'un əldə etdiyi məlumata görə, Teymur Mustafayev dünən gecə saatlarında avtoqəza keçirib və ağır yaralanıb. Onun bugün əməliyyat olunacağı gözlənilir. Qeyd edək ki, Teymur Mustafayev fəal gənclərdəndir.